İsrail ordusu keçən ay itkin düşən 3 İsrailli gəncin cəsədinin tapılmasının ardından Fələstinə qarşı səhərin erkən saatlarında hava hücumu həyata keçirib. İsrail təhlükəsizlik mənbələri əməliyyat zamanı qaçırma hadisəsi ilə bağlantısı olduğu iddia edilən şəxslərin evlərinin hədəfə alındığını açıqlayıb. İordan çayının qərb sahillərində sahur vaxtı düşən bombalar bir məhəllənin yanmasına səbəb olub. Hücum nəticəsində bir Fələstinli ölüb, çox sayda insan yaralanıb. Qeyd edək ki, İsrailli gənclərin dünən Əl-Xəlil şəhəri yaxınlığında cəsədlərinin aşkar edilməsinin ardından rəsmi Tel-Əviv əməliyyatlarla bağlı hazırlıqlara başlamışdı. İlahə Fərhad qızı, Vizyon TV. Misrin paytaxtı Qahirədə Prezident Sarayı yaxınlığında iki patlayış baş verib. Nəticədə iki polis həyatını itirib, təxminən 10 nəfər yaralanıb. İlk patlayış səhər saatlarında, ikinci patlayış isə bomba zərərsizləşdirilərkən baş verib. Daha sonra üçüncü bombanın tapılaraq zərərsizləşdirildiyi açıqlanıb. Hücumların arxasında Mursinin vəzifədən uzaqlaşdırılmasından sonra yaradılan Misrin əskərləri adlı qrupun olduğu bildirilir. İlahə Fərhad qızı, Vizyon TV. Çinin Hong Kong şəhərində yüz minlərlə insan paytaxt Pekinə nəzarətə etiraz etmək məqsədi ilə küçələrə axın etməyə hazırlaşır. Bugün keçirilməsi planlaşdırılan yürüşdə 500 min nəfərin iştirak etməsi gözlənilir. 7 milyon əhalisi olan Hong Kongda xalq liderini Çinin müəyyən etdiyi namizədlər arasında seçə bilər. Dünən də Hong Kongda bir qeyri-hökumət təşkilatının keçirdiyi referendumda vətəndaşlara yerli idarə etmənin tamamilə xalq tərəfindən müəyyənləşdirilməsi tərəfdarı olub-olmadığı sual verilmişdi. Qeyd edək ki, Hong Kong 1997-ci ildə Britaniya Krallığının hakimiyyətindən çıxaraq Çinə bağlı muxtar vilayət statusu qazanmışdı. İlahə Fərhad qızı, Vizyon TV. Pentagonun mətbuat sözçüsü John Kibrinin açıqlamasına əsasən keçən həftə sonu 200 Amerika əskəri İraqa göndərilib. Göndərilən digər 100 əskər isə yaxın zamanda paytaxt Bağdada çatacaq. Kibrinin sözlərinə görə İraqa eyni zamanda helikopterlər və pilotsuz təyyarələr də göndəriləcək. Xatırladaq ki, Amerika bir müddət əvvəl İraqa 300 hərbi ekspert də göndərmişdi. Qeyd edək ki, Amerika tərəfindən dəstəklənən İraq hökuməti iyun ayında bir sıra böyük şəhəri və ölkənin geniş bölgələrini ələ keçirən İraq Şam İslam Dövləti terrorçuları tərəfindən təhlükəyə məruz qalmışdı. İlahə Fərhad qızı, Vizyon TV. Arizona mənşəli World Wave Enterprises şirkəti yer kürəsinin stratosfer qatına hava şarı ilə turist göndərəcək. Şirkət hazırda sınaq mərhələsindən keçən hava şarı ilə 2016-cı ildə kosmosa turist göndərərək yer kürəsini seyr etdirməyi qarşısına məqsəd qoyub. Helium qazı ilə işləyən hava şarına bağlanacaq 11 milyon kubluq dəmir kapsulalar 90 dəqiqə ilə 2 saat arasında istənilən məsafəyə çata biləcək. Layihənin texniki direktoru Taber McCallum 37 kilometr yüksəkliyə çıxacaq hava şarının fövqəladə vəziyyətində bir növ paraşüt təsiri yaradaraq yeryüzündə təhlükəsiz bir şəkildə eniş edə biləcəyini bildirib. Yer kürəsi mənzərəli turistik səyahət üçün bir nəfərlik biletin qiyməti 75 min dollar olacaq. İlahə Fərhad qızı, Vizyon TV. Yeni Zelandiyanın Maori bölgəsində çox nadir rastlanan və dünyanın ən maraqlı quşu olan kakapolar yaşayır. Yeni Zelandiyanın vəhşi təbiəti nəsli tükənməkdə olan kakapo adlı bayquş tutuquşusuna ev sahibliyi edir. Kakapolar uçmağı bacarmayan yeganə tutuquşu növüdür. Qanadlarından sadəcə gəzərkən tarazlığı qorumaq məqsədi ilə istifadə edir. Maori bölgəsində əhalisi kakapoliləri həm ovlayır, həm də ev heyvanı kimi bəsləyir. Kakapolar gündüzlərə dincələrək, gecələri isə ovlanaraq keçirir. Mütəxəssislər yer üzündə sadəcə 126 kakapo tutuquşusunun qaldığını açıqlayıb. Kakapolar insanlar, pişiklər və siçanlar tərəfindən ovlanaraq öldürülməkdədir. İlahə Fərhad qızı, Vizyon TV. Toyundan 10 saat sonra həyatla vidalaşan Filippin sakini xərçəng xəstəsi Roden Go ilə nişanlısı Lizlin toy mərasimi YouTube-da izlənmə rekordu qırıb. Videoya 4 milyondan artıq giriş olub. Təntənəli mərasim iyun ayının 18-də Filippinin paytaxtı Manilanın xəstəxanalarının birində baş tutub. Səhərsi gün Roden vəfat edib. Toyda iştirak edən qohumlar və dostlar göz yaşlarına hakim ola bilməyib. Toyda həmçinin cütlüyün 2 yaşlı qızları da iştirak edib. Toy mərasimi 8 iyula planlaşdırılsa da, may ayında Rodendə 4-cü dərəcəli xərçəng aşkar edilib. Rodenin sürətlə pisləşən səhhəti səbəbiylə toy gününün vaxtı dəyişdirilib. Videonu isə internetdə mərhumun qardaşı yerləşdirib. İlahə Fərhad qızı, Vizyon TV.
İtalya Avropa İttifaqı sədrliyini Yunanistandan təslim alıb. İtaliyanın gənc başnaziri Matteo Renzi bugün Strasburg'da Avropalı parlament üzvlərinə xitabən çıxış edəcək. May ayında keçirilən Avropa parlamenti seçkilərində 40% səs toplayan Renzi Avropa İttifaqına bəzi dəyişikliklər etmək niyyətindədir. Renzinin bugünkü çıxış zamanı sabitlik, genişlənmə və islahatların əhəmiyyətindən danışması gözlənilir. Qeyd edək ki, Avropa parlamentindəki ittifaq əleyhdarı bir çox parlamentari Renzinin sədrliyinə qarşıdır. İlahə Fərhadqızı, Vizyon TV. Berlinin Kreuzberg bölgəsində yerləşən bir məktəbi işğal edən emigrantlarla polis arasında gərginlik artır. Polisin bir həftə bundan qabaq Almaniyanın emigrantlarla bağlı siyasətinə etiraz məqsədi ilə köhnə bir məktəbin binasını zəbt edən, əsasən Afrika ölkələrindən olan emigrantları binadan zorla çıxarmaq istəməsi ölkədə böyük əks-sədaya səbəb olmuşdu. Almaniyanın bir çox şəhərindən gələn yüzlərlə insan siyasi sığınacaq istəyən emigrantlara dəstək vermək məqsədi ilə polis barikadalarının qarşısında oturaraq və yürüyərək aksiya keçirib. Saxlandıqları sığınacaqlar başqa bir bölgəyə keçmə hüquqlarının olmamasına etiraz edən təxminən 50 nəfərlik emigrant qrupu isə polisin binaya girəcəyi təqdirdə özlərini binanın damından atacaqlarını bildirib. İlahə Fərhadqızı, Vizyon TV. Ukrayna Prezidenti Petro Poroshenkonun ölkənin şərqindəki separatçılarla 10 gün davam edən atəşkəsə dünən axşam tək tərəfli qayda son verdiyini elan etməsindən sonra Avropalı liderlər tərəflər arasında yenidən diplomasiya işlətmək qərarına gəlib. Almanya Xarici İşlər Naziri Frank-Walter Steinmeier atəşkəsini yenidən elan edilməsi üçün Rus və Ukraynalı həmkarlarını Berlinə dəvət edib. Ukraynanın şərqindəki Rusiya tərəfdarı separatçıların liderlərindən isə problemi sülh yolu ilə həllini hədəfləyən müzakirə prosesinə hazırlıq mesajı gəlib. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin Poroshenkonun atəşkəsi bitirən açıqlamasına dünən sərt reaksiya vermişdi. İlahə Fərhadqızı, Vizyon TV. Nigeriyanın şimal şərqində dünən gecə bombalı hücum həyata keçirilib. Maiduguri şəhərinin mərkəzində yerləşən bazarda baş verən partlayışda ən az 56 nəfər həyatını itirib. Hadisənin arxasında aprel ayında 200 qız məktəbini qaçıran Boko Haram terror qruplaşmasının olduğu bildirilir. Qeyd edək ki, Boko Haram terror qruplaşmasının bəzi üzvləri həbs edilib. İlahə Fərhadqızı, Vizyon TV. Panamanın yeni prezidenti Juan Carlos Varela dünən and içərək vəzifəsinin icrasına başlayıb. Paytaxtdakı bir stadionda minlərlə insanın iştirak etdiyi mərasimdə çıxış edən Varela korrupsiya və cinayət şəbəkələrinə qarşı mübarizə aparacağına dair söz verib. Ölkəsində korrupsiyaya müharibə elan edəcəyini bildirən yeni lider çörəyin qiymətini normallaşdıracağını və qida qiymətlərinin artmasına mani olacağını qeyd edib. İlahə Fərhadqızı, Vizyon TV. İyardın çayının qərb sahillərində itkin düşdükdən sonra cəsədlərə tapılan 3 İsrailli gəncin dəfni mərasimindən bir gün sonra Qüdüsdə bir Fələstinli gəncin cəsədi tapılıb. İsrail polisi meşəlik ərazisində cəsədi tapılan 17 yaşlı Fələstinlinin itkin düşən 3 gəncin cinayəti ilə əlaqəsinin olub-olmadığının araşdırıldığını açıqlayıb. Təhlükəsizlik qüvvələri Fələstinli gəncin intiqam hücumunun qurbanı olduğu qənaətindədir. Bu arada İsrailli gənclərin ölümündə həməsi günahlandıran İsrail başnaziri Binyamin Netanyahu Fələstinə qarşı əməliyyatların genişləndiyini bildirib. İlahə Fərhadqızı, Vizyon TV. Əfqanistanın paytaxtı Kabildə kamikadze hücumu baş verib. Nəticədə 8 nəfər həyatını itirib, 13 nəfər yaralanıb. Hadisə səhər saatlarında Kabil Universiteti yaxınlığında baş verib. Üzərinə partlayıcı maddə bağlayan terrorçu əskərlərə daşıyan maşının yanında özünü partladıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Bu arada qeyd edək ki, ölkədə ikinci turu iyunun 14-də keçirilən prezident seçkilərinin nəticələri hələ ki açıqlanmayıb. İlahə Fərhadqızı, Vizyon TV. Amerika Birləşmiş Ştatlarının Səddam Hüseyni devirdiyi 2003-cü ildə Bağdat havalimanında yer alan və bir Amerika əskəri tərəfindən xatirə olaraq ABŞ-a aparılan Səddam Hüseynin büstü 10 milyon dollara satışa çıxarılıb. İraqda 13 ay xidmət edən əskər Earl Torres 2003-cü ildə Bağdat havalimanında Səddam Hüseynin büstünün parçalanmış hissələrini tapdığını və büstünün üst hissəsini ölkəsinə gətirdiyini açıqlayıb. Las Vegas şəhərində yaşayan Torres bir müddət əvvəl büstü satışa çıxarıb. Torres heykəli 10 milyon dollara alıcı çıxdığını qeyd edib. Ancaq sabiq hərbçi qiymətin qalxması üçün biraz daha gözləyəcəyini vurğulayıb. İlahə Fərhadqızı, Vizyon TV.
Korrupsiya və vəzifəsindən sui-istifadə maddələri ilə məsuliyyətə cəlb edilən Fransanın sabiq prezidenti Nicolas Sarkozy-dən ilk açıqlama gəlib. Seçki kampaniyası zamanı Liviyanın sabiq lideri Muammar Qəddafidən milyonlarla avroluq maddi dəstək alması ilə bağlı 6 ayrı cinayət işi üzrə məsuliyyətə cəlb olunan Sarkozy məsələ ilə bağlı Fransanın TF1 televiziyasına müsahibə verib. Özü ilə bağlı həqiqəti əks etdirməyən bir imic formalaşdırıldığını iddia edən Sarkozy deyib. Stat. Yaşananlar sözün əsl mənasında məni şoka saldı. Heç kimin mənə başqalarından fərqli münasibət göstərməsini gözləmirəm. Əgər günahım varsa olacaqlara açığam. Məsuliyyətdən qaçan bir insan deyiləm. Nədən söhbət getdiyini bilmədən 14 saat polisin suallarını cavablandırdım. Qarşısına oturduğum iki qadın hakim mənim suallarımın birini belə cavablandırmadan məsuliyyətə cəlb edildiyimi söylədi. Statın sonu. İlahə Fərhad qızı, Vizyon TV. Avropadan Amerika Birləşmiş Ştatlarına birbaşa təyyarə reislərində təhlükəsizlik tədbirləri artırılır. Amerika təhlükəsizlik orqanlarının açıqlamasına əsasən terror hadisələrinin artması səbəbilə xarici xətlərdə bir sıra əlavə təhlükəsizlik tədbirlərinin görüləcəyi bildirilib. Tədbirlərin hansı şəhərlər və hava limanlarına qarşı alınacağı açıqlanmasa da, Avropa, Afrika və Yaxın Şərq çıxışlı reislərin yeni qaydalardan öz payını alacağı bildirilir. Suriyada Avropa pasportu gəzdirən cihadçı terrorçuların qərbdə fərqli hədəflərə qarşı terror hadisə həyata keçirmə ehtimalı rəsmi Vaşinqtonu belə bir addım atmaq məcburiyyətində qoyub. İlahə Fərhad qızı, Vizyon TV. Birləşmiş Millətlər Təşkilatının baş katibi Ban Ki-moon ölüm hökmünün bütünlüklə imtina edilməsi ilə bağlı çağırış edib. Baş katib qeyd edib ki, artıq dövlətlər cəza metodu olaraq ölüm hökmü təcrübəsinə imtina etməlidir. Stat. 21-ci əsrdə cəza olaraq ölüm hökmü qərarı verilməməlidir. 25 il əvvəl ölüm hökmü qərarını verən BMT-yə üzv olan 4 dövlət imtina etmişdi. Bugün isə bu qərardan imtina edən dövlətlərin sayı 160-a yaxındır. Bu ölkələrin bəziləri ya ölüm hökmünü ləğv edib, ya da icrasını dayandırıb. Statın sonu. Bundan əlavə Ban Ki-moon vurğulayıb ki, ölüm hökmü humanizm aktı sayıla bilməz. Aynur Arif qızı, Vizyon TV. İşğalçı İsrailin havadan döyüş qüvvələri Qəzanın şimalındakı Beyt Lahiyə bölgəsindəki boş əraziləri bombalayıb. Fələstin tərəfindən ölən və yaralananlar barədə məlumat verilmir. Hadisə şahidlərinin verdiyi məlumata görə, İsrail döyüş təyyarələrinin Qəzanın şərqində olan Ət-Tufa və şimaldakı Əbracı Əl-Makrusi məhəllələrində Həmasın silahlı qanadı olan İzzəddin Əl-Qəssam briqadasına aid hərbi qərargahlara istiqamətli hücum təşkil edib. Hücum nəticəsində bölgədəki evlərə böyük ziyan dəyib. Aynur Arif qızı, Vizyon TV. Meksikanın ən iri narko baronu hesab edilən Michoacan ailəsinin rəhbəri Jose Maria Chavez Magana həbs edilib. Meksika dəniz piyadaları Magana'nı Guanajuato ştatında apardığı əməliyyat nəticəsində saxlayıb. Bu haqda Meksika Milli Təhlükəsizlik üzrə müvəkkil Monte Alejandro Rubido məlumat verib. Onun sözlərinə görə Magana 2008-ci ildən Pony adı altında laboratoriyalarda narkotiklərin hazırlanmasını nəzarət edirdi. 2011-ci ildən isə ailənin liderinin həbsindən sonra bütün rəhbərlik onun nəzarətinə keçir. Qeyd edək ki, Michoacan ailəsi Meksikanın ən gənc narkokaterlərindən biri hesab edilir. Onun üzvlərinə narkotikadan istifadə etmək qadağandır. ABŞ-a narkotika satmaq isə ən müqəddəs missiya hesab olunur. Aynur Arif qızı, Vizyon TV.